İllərdir bu qəsəbədə yaşayırlar, amma hələ də yolları yoxdur. Söhbət Şirvan şəhər Çılpaqlı qəsəbəsindən gedir. Problemlə bağlı döymədikləri qapı, şikayət etmədikləri qurum qalmayıb. Sakinlər deyir ki, küçələrinə maşın gələ bilmir, yükləri əlləri ilə daşıyırlar. Uşaqlarını məktəbə çiyinlərində aparırlar. Gələn yoxdur, baxan yoxdur. Nə qədər getdik, şikayət elədik, ora bura. Baxan yoxdur, əlimizi üzüm utmuşuq. İndi yağış yağanda heç kim gedə bilmir. Hamı uşağını çıxardır dalına, sürüyə-sürüyə çıxardır yola. Bax bu vəziyyətdədir. Uşaqlarımız məktəbə gedə bilmir. Marşrut gəlmir, marşrut ayrılıb, bu yolun dərdindən girə bilmir bura, girmir. Hamısı şəxsi maşınlardır deyə niyə girməliyəm? Hansı taksiyə də zəng eləsən, deyir məsələn külün qırağına yox, ora yol yaman gündədir, girmək olmur, çıxmaq olmur. İcraya da girmişik, bələdiyyəyə də deyilib, hər bir yerə deyilib, bu bir əncam eləyən yox. Yollar yayda toz duman, payız qış aylarında isə palçıq olur. Yolların bərbad olması səbəbindən bu əraziyə marşrut avtobus da gəlmir. Bu yolların vəziyyəti bərbad. Bərbad var, bərbad. Bizim uşaqlarımız, zənlərimiz, analarımız gedib gələ bilmir. Pis gündədir bu yollar, baxan yoxdur. Mövcud problemlə bağlı Şirvan şəhər İcra Hakimiyyətindən bildirildi ki, Qeyd etdiyiniz ünvanda isə küçələrin asfaltlanması 2025-ci ildə növbəli əsasında nəzərdə tutulub, asfaltlanma işləri aparılacaqdır. Digər küçələrdə isə cari təmir işləri həyata keçiriləcəkdir. Yaqub Mehdioğlu, Diana Cəlali, Vüqar Qaliboğlu, Space TV, Şirvan.